Təl-Əvivin Yafa bölgəsində baş verən atışma zamanı yaralanmış Gürcüstan vətəndaşı xəstəxanada ölüb. Gürcüstan Xarici İşlər Nazirliyi məlumat yayıb ki, yaralı xəstəxanaya çatdırılsa da onu xilas etmək mümkün olmayıb. Məlumata görə hücum nəticəsində 7 nəfər qətlə yetirilib. İnsident bir avtomat və 2 nəfər bıçaqla silahlanmış adamlar tərəfindən törədilib. Konflikt tərəfləri zərərsizləşdirilib.